Yollardakı asayiş isə nədənsə bərpa olunmur. Sürücülər yol hərəkəti qaydalarına məhəl qoymadığından bu dəfə beton qarışdıran maşın aşıb. Sürücü də aşağı maşının altında qalaraq dünyasını dəyişib. Paytaxtın Sabunçuranı Pirşağı qəsəbəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Qəzə zamanı 1991-ci il təvəllüdlü Qədirov Elton Lütfoğlu idarə etdiyi Şahma markalı yük maşını ilə qəza törədi. Hadisə zamanı beton qarışdıran maşının yoldan çıxaraq aşması nəticəsində sürücü Elton Qədirov dünyasını dəyişib. Maşın aşan zaman sürücü pəncərədən çıxaraq yük maşının altına düşüb. Maşında olan beton qarışığı isə ətrafa dağılıb. Sürücünün maşın altında sıxılıb qalan meydini çıxarmaq mümkün olmadığından Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas edicilər cəlb edildi. Xilas edicilər təhlükəsizlik qaydalarına riayət etməklə, qaldırıcı kranın köməkliyi ilə aşmış avtomobili qaldırmağa müvəffəq olublar. Yalnız bundan sonra Elton Qədirovun cəsədini çıxarmaq mümkün olub. Sürücünün meydi çıxarılandan sonra ekspedisiyaya göndərilib. Hadisə ilə bağlı Sabunçuranın polis idarəsində cinayət işi başlanılıb. İlkin ehtimala görə qəza sürücünün idarə etməyinin anidən itilməsi nəticəsində baş verib. Yol nəqliyyat hadisəsi ilə bağlı təyin olunan ekspedisiyanın rəyindən sonra isə qəzanın dəqiq baş vermə səbəbləri məlum olacaq.